Elmir bala, gül bala, konfet bala, çiçek bala. Ne dersin? Yaxşısan, sen hoş gelmişsin. Həmişə sən gələsən, bəli. Elbala məktəbinin Elmir bala gül balasıdır. Bugün əziz günümüzdür, gözəl gündür. Noruz bayramdır. Biz de Noruz bayramında bütün xalqımızı, hamısının Noruz bayramını təbrik edirəm. Elbala məktəbində nə qədər tələbələr olubdur, mən tələbələri deyirəm. Nankör çıxanları demirəm. Onların Noruz bayramının təbrik edirəm. Bizim işimiz ritimdir, sənətimiz hamısı göz qabağındadır. Ayrı Elmir bala. Elmir bala Sumqayıtdan gəlibdir. Müəlliminin Noruz bayramını təbrik edəməyə ritimlərlə, təzə, yeni ifalarla, gözəl ifalarla müəllimini sevindirəcək. Allahdan sağlığı versin. Bizim qonağımız da var, Həsən bala. Həsən bala, sən xoş gəlibsən. Sağ olun, müəllim. Allah kəsəl olsun. Elmirlə mən çox adamlar, qismət idi. Qismət bu günə idi, gəldi. Qismət bu günə idi, gəldi, çıxdı. Qadanı çalaram. Otur burada Elmirin böğründə elə. Allah sizə can sağlığı versin. Mən hər bir müəllim arzulayaram ki, bax, belə gözəl tələbələr olsun. Ya Allahın adı, Bismillahirrahmanirrahim. Thank you.
çatdın. Yəni bugündən öyrənmişdiysə də arxivdən də çıxartdın qoydun. Yəni bu təhbirayla deyil. Şalom İsrail. Спасибо Сергей за этот хороший инструмент подарил нам. Вот смотри. Эльмир Бала Гюльбала, как ты сказал? Эльмир Бала Гюльбала как вундеркинг. Как он играет? Бля, какая коша пала, чего коша пала, за тебя. Весна, Сергей, тебя тоже поздравляю, все, наш израильский друг, друзья, там вообще шалом, вот Ставрополь живет, Мелихов, шалом, всем поздравляю, у нас сегодня праздник весны, салам Эльмирбала, Аллах сан салам версин, далее, Эльмирбала мейтабе буду, yani Эльмирбала Сунгайттан бура буин гелифтикинин, Evləniz müəllimin bayramını təbrik eləməyə. Yəni, bugün kanikuldur biz, yəni istirahatdəyik, amma Elibala məktəbi heç olmaz istirahat eləməyibdir. Həmçə də işləyibdir. Ona görə can sağlığı arzulayıram. Həsən Bala, gəl sən sözünü denən. Yəni... Keşkidən Elibala... Elmir Baliya sözümü denen. Yani bu yaşta, bu yaşta görürsen var Elmir Bala'da. Var, çok. Allah razı olsun. Elmir Bala yeşti de. Yani ben hemşe demişim ki, bu yaşta varsa çıksın görer. Yoktu. Allah bol eləsin, bol eləsin. Yani ben görmemişim. Elmir Bala sen kadın alarım. Tamam, öpürüm seni. Allah seni var eləsin. Allah ömür gün versin, sənin toyunda qəşək qavaq-qavaq, sinə-siniyə bir oynayaq. İnşallah. Qadan alaram, öpürəm. Sağ ol.